Aleyküm selam ve rahmetullah ve berekatuhu. Qardaş, sual verir ki, ümumiyyətlə yağış barədə bir nəsihət edərdiniz və həmçində yağış yağan vaxt edilən dualar barəsində. Ümumiyyətlə ilk öncə onu qeyd etmək lazımdır ki, yağış Allah Subhanahu Taala'nın səmadan bizə endirdiyi ən böyük nemətlərdən biridir. Ən böyük nemətlərdən biri yağış nemətidir. Və həmçində yağış su, yəni pak su sayılır. Allah Subhanahu Quran-Kərimdə buyurur ki: "Və anzəlnə minə səməyi mən tahura." Biz səmadan pak, tahir, yəni su nazil edirik. Və qeyd etdiyimiz kimi yağış Allah Subhanahu bizə nazil etdiyi nemətlərdəndir. Və əlbəttə ki, yağış suyu çox məhsulların çoxalmasına, inkişafına, yetişməsinə səbəb olur və həmçində o səhralıqda yaşayan heyvanlar üçün, dağlarda, meşələrdə yaşayan heyvanlar üçün bu yağış səbəbi ilə su toplanır və onlar o sudan istifadə edirlər və həmçində yağış qəhət olanda, quraqlıq olanda sünnədəndir ki, İnsanlar musallələrə, yəni çöllərə, açıq yerlərə yığışsınlar və yağış namazı, yəni istisqa namazı qılsınlar. Və Allah subhanə dua eləsinlər, bağışlanma diləsinlər və yağışın yağdırılmasını indirsinlər. Hətta bəzi hədislərdə gəlib ki, əgər heyvanlar olmasaydı, hətta bu asi qövmə Allah subhanə dua yağış belə, yəni hazır eləməzdi. Bunu göstərir ki, yağış həqiqətən də böyük bir nemətdir. Necə ki, Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur ki, siz Rəbbinizə istiğfar eləyin, Allah Subhanahu taala göydən sizə yağış endirsin və onunla sizin yerdən sizə ruzi, bərəkət, yəni yetişdirsin. Və bu onu göstərir ki, əlbəttə ki, yağış Allah Subhanahu taala böyük bir nemətdir. Və həmçində sünnədə də varid olub ki, yağışda yağan zaman insanlar dua eləsinlər. Çünki yağış əlbəttə ki, Allah Subhanahu Taala'nın nemətidir. Amma hərdən müəyyən qövmlər olub ki, Allah Subhanahu Taala onları da bu yağış suyu ilə, yəni canlarını alıb, yəni həlakinə səbəb olub. Necə Lutun qövmü və başqa qövmlər. Necə ki, bugünkü günümüzdə də biz görürük ki, bu yağış müəyyən dövlətlər var ki, müəyyən insanlar var ki, yağışın həddindən artıq, yəni çox yağması, normadan artıq yağması, yəni bunların necə elmi dili ilə deyəndə, yəni normadan artıq yerə düşməsi, əlbəttə ki, onlara qarşı da böyük fəsadlar ortaya çıxarır. Yəni zəmilər gedir, yəni taxıl zəmiləri gedir, evlər dağılır, çaylar daşır. Həlakçılar olur, heyvanlar qırılır, insanlar qırılır, həlak olurlar. Ona görə nədəndir ki, yağış yağan zaman Allah subhanahu taala dua olunsun. Necə dualardan birində gəlib ki, Allahumma seyyibən nafi, Allahım bizə bu yaxşı, xeyirli, faydalı elə. Başqa dualarda gəlib ki, bu yağışı bizim xeyrimizə elə, zərrimizə eləmə, yəni əleyhimizə eləmə. Və bu dualar Müsəlman Qalası kitabında qeyd olunub. Əlbəttə kimsə bu duaları bilmirsə, öyrənməsi gərəkdir. O əzbərləsin, bilsin. Çünki ümumiyyətlə, hər bir məsələdə müsəlman duaları əzbər bilsə, daha yaxşı olar. Və çünki o duaları bilsə, istər yağış duası olsun, istər külək duası olsun, istər ildırım çaxan vaxtı dua olsun, yəni, hər bir məsələ barədə, əlhəmdülillah, Allah Rasulun kəlamı var, hədisləri var və insanlar onu əzbərləsələr, bilsələr, daha yaxşı olar. Və həmçində insanlar bu duanı öyrənsələr və əlbəttə ki, o yağışın nazil olma səbəbini də dərk eləyərlər və yağışın həm nemət kimi, həm də asi qövmə bir bəla göndərilməsini dərk eləyərlər, başa düşərlər. Necə bu barədə Şeyx Abdurrazaq Fikul Əfqar, yəni zikirlərin fikri kitabında bu məsələni qeyd edib, geniş açıqlayıb.
və bu duaların öyrənilməsinin mühüm olduğunu bildirib və baxımdan da hər bir müsəlman bu duaları öyrənsə bilsə daha yaxşı olar Allahın izni ilə.